Rusiya, Qazaxıstan, hətta təbii sərvətləri olmayan Qırğızıstan belə hazırda davam edən iqtisadi böhranda Azərbaycandan daha az zərər çəkdi. Bu isə həmin ölkələrin daha doğru iqtisadi model seçməsi və zamanında antiböhran tədbirləri görməsi ilə bağlıdır. Rusiyanın neft-qazla yanaşı güclü daxili istehsalının olması bu ölkəni sığortaladı. Qazaxıstan və Qırğızıstanın isə buna necə nail olmasına elə həmin ölkələrin iqtisadi modelinin hazırlanmasında yaxından iştirak edən iqtisadçı ekspert Qubat İbadoğlu aydınlıq gətirdi. Ekspert ilk növbədə həmin ölkələrdə büdcə xərcləmələrində şəffaflığın təmin edilməsinə nail olduqlarını dedi. Və Qazaxıstanda, Qırğızıstanda mənim gördüyüm əsas işlərdən biri də eyni zamanda qeyd eləmək istəyirəm ki, bu biznes üçün əlverişli mühitin yaradılması, inisiyativin aradan qaldırılması və eyni zamanda antikorrupsiya tədbirlərinin həyata keçirilməsi bir növ yenə də şəffaflıq və hesabatlıqla bağlıdır. Həqiqətən də bu nəticələr var hər iki ölkədə. Deyərdim ki, bu prosesdən sonra həm büdcə şəffaflığı indeksi yaxşılaşıbdır, korrupsiya qavrama indeksi yaxşılaşıbdır. Və eyni zamanda indi baxmayaraq ki, bütövlükdə regionda iqtisadi böhran əlamətləri var, amma hər iki ölkə Azərbaycanla müqayisədə böhrana daha dözümlü demək olublar. Hər iki ölkənin eyni zamanda milli valyutası, həm Qazaxıstanın təngəsi, həm Qırğızıstanın somu demək olar ki, indiki halda Azərbaycan manatına müqayisədə daha dayanıqlı olubdur. Çünki onlar o qədər də bizdə olduğu kimi milli valyutaları böyük dəyər itirmədilər. İqtisadçı hesab edir ki, bu islahatları ölkəmizdə də həyata keçirmək nəzəri cəhətdən mümkündür. Lakin hökumət savadlı ekspertlərə səlahiyyət vermir. Bir ekspert kimi təkliflərimizi veririk, təqdimatlarımızı keçiririk, araşdırmalarımızı, alternativ fikirlərimizi hökumətə göndəririk. Amma hökumət bunu indiki halda deyək ki, o qədər də belə deyim ki, xoş məramla qəbul eləmir. Amma orada belədir ki, mən yalnız təkliflər verməmişəm, həm də onun icrası prosesində qərar qəbul etmək işində iştirak eləmişəm. Yəni, mənim orada o səlahiyyətlərim də olubdur. Hal-hazırda bizim buradakı fəaliyyətimiz ekspert fəaliyyətidir və bu o zaman daha effekt verə bilər ki, Azərbaycanda həm dövlətin özünün, hakimiyyətin özünün buna bir marağı olsun, deyək ki, siyasi istəyi olsun. Məsələn, bu yaxınlarda bir misal deyim də sizə, Azərbaycan Respublikası Prezidentinin göstərişi ilə Maliyyə Sabitliyi Şurasına tapşırıldı ki, 6 ay ərzində fiskal qaydalar hazırlasınlar və onu təqdim eləsinlər. Amma mən sizə demək istəyirəm ki, məsələn, həmin fiskal qaydaları mən bir həftə ərzində də hazırlayıb təqdim eləyə bilərəm. Əslində, ondan bağlı mən təkliflərimi ilk dəfə olaraq 2012-ci ildə Maliyyə Nazirliyində təqdim eləmişdim. İqtisadiyyatda çevik qərar verməyin nə qədər önəmli olduğunu son böhran bir daha sübut etdi. Lakin elə ekspertin də bildirdiyi kimi, bir həftəlik layihənin 6 aya hazırlanması sonda iqtisadiyyatımızın ləng inkişaf etməsinə, daha doğrusu inkişafdan qalmasına səbəb olur. Araz Xan, Vüsal Qarayev, Talk TV.